Şimali Koreya Rusiyanın Dırnağarası Donetsk Xalq Respublikası, Dırnağarası Lugansk Xalq Respublikası, Zaporojye ve Kherson vilayetlerini öz ərazisinə birləşməsini dəstəkləyib. Bu barədə ölkənin Xarici İşlər Nazirliyinin bəyanatında deyilir. Biz Rusiyanın tərkibinə daxil olmağa can atan Donetsk Xalq Respublikası, Lugansk Xalq Respublikası, Zaporojye ve Kherson vilayetlerinin sakinlerinin iradəsinə hörmətlə yanaşırıq. Rusiya hökumətinin sözü gedən regionların öz tərkibinə qəbul edilməsi ilə bağlı mövqeyini dəstəkləyirik deyə bəyanatda bildirilib. Eyni zamanda Koreya Xalq Demokratik Respublikası Amerika Birləşmiş Ştatlarını Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasından istifadə edərək müstəqil ölkələrin daxili işlərinə qarışmaqda ittiham edib. Qeyd edək ki, Vladimir Putin sentyabrın 30-unda Dırnağarası Donetsk Xalq Respublikası, Dırnağarası Lugansk Xalq Respublikası, Zaporojye ve Kherson vilayetlerinin Rusiyaya birləşdirilməsi haqqında sazişlər imzalayıb. Bu barədə Rusiya Dövlət Duması ve Federasiya Şurası yeni ərazilər haqqında müqavilələri ratifikasiya edib.